Salam, xoş gördük. Bugün sizlərlə tam mövsümü olan nar şərabının hazırlanma qaydasını bölüşəcəm. Əvvəlcə narları təmizləyib böyük bir qazana boşaldırıq. Mən 4 kg nardan istifadə etmişəm. 4 kg nara 400 g su əlavə olunur. Narın üzərinə su əlavə etdikdən sonra vamxodda qaynamağa qoyuruq. Nar bir saat içtikdən sonra aşüsyanı boşaldırıq ve suyunu süzürük. Narı aşüsyandan kesirdikdən sonra vamxodda bişməyə qoyuruq. Nar şərabı ara-ara qarışdırırıq və üzərində olan çöpüşləri yığırıq. Nar şərab qaynadıqca suyu azalır və qatlaşmağa başlayır. Artıq bir vəzifə gəldikdə ocağın altını söndürür və bir çanada soyumağa başlayır. Tam soyduqdan sonra bankaları yığırıq. İndidən hazırlayan hər kəsə nuş olsun. Videonu izləyib bəyəndinizsə, bəyən düyməsinə basıb kanalıma abunə olmağı unutmayın. Yeni videolarda görüşmək ümidi ilə. Hələlik.